Sinema Radyo, Sinema Radyo, Sinema Radyo. Bütün ekranlarımızın yolu Şuşa'dan geçir. Azerbaycan Respublikası Medeniyet Nazirliği ve Real FM'in desteğiyle Azer New Media şirketinin Sinema Radyo Kino Radyo kanalı her haftanın şenbe günü günorta saat 3'te ve pazar günleri günorta saat 2'de 107 dalgasında, bel artık 107 dalgasında yayımlanır. Azerbaycan'ın premium kinoteatrı olan Sinema Plus kinoteatrla şebekesini hususi vurgulamak isterdik. Belirlikle 163. buraxılışımızla efirdeyik. Sizinle Yaqut, hoş geldiniz. Real FM'də yolumuza davam edirik. Yayın sonuncu ayını yaşayırıq. İndi məzuniyyətlərin ən qaynar dövrüdür. Eksklüziv xəbərlərimiz isə bitmir. Dost Sinema rubrikasında Cəfər Cəbbarlı adına Azərbaycan Film Kino Studiyasının Ekspert Şurasının fəaliyyətindən danışacaq. Ümumiyyətlə, ekspert şuraları lazımdırmı? Bax, bu suala qonağımızla cavab axtaracaq və əlbəttə ki, söhbətimizin əsas mövzusu Qarabağ mövzusunda elan edilmiş müsabiqədir. Tabiqa ilə bağlı olacaq. Sinema Radio hər zaman sizin kino kainatdakı bələdçinizdir, unutmayın. Sırada isə soundtrackımız var. Rejissor Taylor Hackford'ın 1982-ci ildə çəkdiyi Zabit və Gentleman melodramını yəqin ki xatırlayırsınız. Baş rolları Richard Winger və Debra Winger ifa edirlər. Zabit və Gentleman melodramı Amerika Kino Akademiyası tərəfindən tarixdə ən yaxşı romantik komediya elan olunur. Filmin rejissoru Tom Hackford 2009-2013-cü illərdə Amerika Kino Rejissorlar Gildiyasına rəhbərliyə edib. Filmin sujet xəttinə gəldikdə isə Zak Mayo Dəniz aviasiyasının pilotlarını hazırlayan hərbi məktəbə daxil olur. 3 aylıq məşqdən sonra Zak ordu nizam intizamının nə olduğunu başa düşməyə başlayır. Onun xarakteri bütün qabaqçıları sərt şəkildə alaq otlarından təmizləyən Sirjant Foley ilə toqquşma da güclənir. Eyni zamanda Zak yerli bir qıza aşiq olur, lakin düyünü bağlamamaq üçün hisslərini cilovlamağa çalışır. Dostunun intiharı Zakın həyata baxışını yenidən nəzərdən keçirməyə məcbur edir. Nəticədə hazırlıq kursunu uğurla başa vurur və sevgilisinə evlilik təklif edir. Beləliklə, Sinema Radioda Up və Özgə Sinema. İspanyalı rejissorlar Carla Simon'un Alcaraz və Albert Serra'nın huzur filmləri New York Film Festivalında nümayiş olunacaq 32 ən populyar ekran əsərləri sırasında yer alıb. Azertaç İspanyanın EFE agentliyinə istinadlı xəbər verir ki, festivalın 60 illik münasibəti ilə Film at Lincoln Center təşkilatı sentyabrın 30-undan oktyabrın 16-sına dək böyük Almanın, yəni New Yorkun bütün kinoteatrlarında dünyanın 18 ölkəsindən olan ekran əsərlərini nümayiş etdirəcək. İspan kinematografı ilə bağlı daha bir xəbərimiz var. İspan rejissoru Jaume Balagueronun Viniera bədii filmi sentyabrın 8-dən 18-nə də keçiriləcək Toronto Beynəlxalq Film Festivalında nümayiş etdiriləcək. Festivalda həmçinin Albert Serra'nın huzur ekran əsərdə proyeksiya olunacaq. Azertaç EFE agentliyinə istinadlı xəbər verir ki, Esther Exposito, Angela Cremonte və Magui Mira'nın çəkildiyi Viniera filmi festivalın Qorxu kinosuna həsr olunmuş Midnight Madness proqramı çərçivəsində göstəriləcək. Filmin rejissoru Jaume Balagueró Veneranı həddindən artıq dəhşətli, şiddətli və çirkli film kimi xarakterizə edib. Digər tərəfdən Fransa, İspanya, Almanya və Portuqaliyanın birgə istehsalı olan Huzur filmi bu il Cannes festivalında ilk dəfə nümayiş olunandan sonra festivalın Wavelengths of Toronto proqramı çərçivəsində Şimali Amerika kinosevərləri üçün təqdim olunacaq. Kanada Kanadanın Toronto Beynəlxalq Film Festivalı həmçinin Laura Baumeister'ın debüt etdiyi tam metrajlı filmini də TIFF Discovery proqramına daxil olunub. Baumeister'ın Qəzəbli Qız ekran əsəri Nikaraguanın ən böyük zibilliyində anası ilə birlikdə sağ qalan 11 yaşlı bir qızın hekayəsinə bəhs edir. Tam metrajlı filmlərə əlavə olaraq kinofestivalda dalğa uzunluğu proqramı çərçivəsində Argentinalı Pablo Mazzolo'nun The Newest Olds və Meksikalı Jessica Sara və Luis Arnias'ın Puetra e Puetra qısa metrajlı filmləri nümayiş etdiriləcək.
Sinema Radyo'nu dinleyirsiniz. Avgust ayının 3'ünden 13'üne kadar 75. Locarno Beynəlxalq Film Festivali keçirilib. Festivalın fəxri Qızıl Bəbir mükafatı Amerikalı kinorejissör ve senarist Kelly Raher'da təqdim olunub. Qeyd edim ki, festivalda Azərbaycanda təmsil olunub. Bu barədə Doğma Sinema rubrikasında danışacağıq. Oscar mükafatı laureatı Jessica Chastain Qatar'la Kiev'e gelip. Aktrisa Ukrayna Prezidenti Vladimir Zelenski ile görüşüp. Chastain'in fotosu Zelenski'nin Telegram sayfasında görünüp. Zelenski bildirip ki, meşhur insanların seferleri son derece vaciptir. Hayat Ağacı filminin ulduzu Ohmadid şehir uşaq hastahanasına yola düşüp. Qeyd edim ki, Rusya-Ukrayna müharibesi başlanandan beri Hollywood aktörlerinden Angelina Jolie, Sean Penn ve Ben Stiller Ukrayna ziyaret edip ve öz desteklerini ifade edipler. Moskva Beynəlxalq Film Festivalının rəhbərliyi 44-cü buraxılışın proqramını elan edib. Qeyd edim ki, festival 26 avqust 2 sentyabr tarixlərində keçiriləcək. Festivalın açılış filmi Aleksandr Kuznetsovun Parmanın ürəyi olacaq. Bağlanış mərasimində isə bu il Cannes Beynəlxalq Film Festivalında ən yaxşı rejissor işinə görə mükafat qazanmış Pak Çxan Ukanın Getmək qərarı filmi nümayiş etdiriləcək. Əsas müsabiqədə mübarizə aparacaq 9 film isə bunlardır. Dəvə Gövsü, rejissor Vitali Suslin, Səhrada Səs, rejissor Kiprian Mega, Gənclik, rejissor Dmitriy Davıdov, Maria Okeanın Mələyi, rejissor Aruna Jayavardana, Ümid, rejissor Ümid Kərəkən, Bostan, rejissor Larisa Sadilova, Mastronun Səyahəti, rejissor Chan Minji Liao, Pətək, rejissor Luis Basurto, Başkəsmə, rejissor Siniş Çivetich. Line-up artacaq. Moskva Beynəlxalq Film Festivalında Müsüflər Heyətinin sədri aktyor Yevgeniy Mironov olacaq. Bu il festival həmçinin Rus Premyeraları adlı yeni proqramda əlavə edib. Bu bölməyə Pyotr Todorovskinin, Boris Akopovan və Simeona Sirzinanın filmləri daxil edilib. Bu il 74-cü Emmy Prime Time mükafatlarının təqdimat mərasiminin moderatoru Amerikalı aktyor, komediya ustası, prodüser Kenan Thompson olacaq. Bu barədə Amerika Televiziya Sənətləri və İlmləri Akademiyası rəsmi məlumat yayıb. Doğma Sinema. Hörmətli dinləyicilər, ötən həftə Azərbaycan Milli Kinosu Günü ilə bağlı təqdim etdiyimiz buraxılışda Azərbaycan Respublikası Mədəniyyət Nazirinin müavini kino sənətinin inkişafı ilə bağlı əsas istiqamətlərdən danışmışdı. İlnur Əliyevin həmin çıxışını bir daha Sinem Radyoda təqdim edirik. Dinləyək. Kinonun cəmiyyətin inkişafında, təbii ki, mədəniyyətin inkişafında çox böyük bir rolu var və yəqin ki, kinonun ən böyük səciyyəvi xasiyyətlərindən və xüsusiyyətlərindən biri onun cəmiyyətə çox müstəsna bir təsiridir. Və bu təsir özünü müxtəlif kürə bir özə verdirir və biz istəyirik ki, Azərbaycan kinosu Azərbaycan cəmiyyətinin inkişafında özünü səfərbər edəsin. Azərbaycan kinosu, Azərbaycan mədəniyyətinin daşıyıcısı olsun tam mənada və Azərbaycan mədəniyyətinin cəmiyyətə çatdıran həm bir yaddaş olsun, eyni zamanda bir onun yayım mexanizmi olsun. Və biz Mədəniyyət Nazirliyi olaraq kinonun inkişafını özümüzün əsas vacib prioritetlərindən biri kimi müəyyənləşdirmişik və bu yanaşmanın əsas 3 dənə ölçüsü var. 3 ölçü nədən ibarətdir? Birinci ölçü biz infrastruktur, yəni kino sənayesinin inkişafı üçün düzgün infrastrukturun yaradılmasıdır. Və əslində cümlənin əvvəlində kino sənayesi dedim, biz kinonu sənaye kimi görürük. Sənaye nə deməkdir? Sənaye o deməkdir ki, bura peşəkarlar üçün cəlb edici bir fəaliyyət növüdür. Digər hissəsi nədir? Sənaye o deməkdir ki, bura sərmayədarlar üçün, investorlar üçün cəlb edicidir. Və yalnız bu halda bu sahə dayanıqlı ola bilər. Və bizim də yanaşmamız belədir. Biz istəyirik ki, kino sənayesi, kino sahəsi sənaye olsun və dövlətin dəstəyindən asılı olmayaraq inkişaf etmək qabiliyyətində olsun. Dayanıqlı inkişaf etmək qabiliyyətində olsun. Ona görə də
dediğimiz kimi 3 mərhələ, 3 ölçülü bir yanaşmamız var. Birinci, infrastrukturun yaradılmasıdır. İkinci, hüquqi, normativ hüquqi bazanın inkişaf etdirilməsi. Bu da çox vacibdir, çünki bu bir fəaliyyət növü olaraq da bunu dəstək edici bir normativ hüquqi baza lazımdır. Üçüncü ölçü, yəqin ki, bunların hamısından vacib ölçüdür. Bu da kadr potensialının, peşəkarların inkişaf etdirilməsidir. Çünki bu yerində olmasa birinci, ikinci işləməyəcək. Və biz də yanaşmamız və siyasətimiz, strategiyamız elə bu üç dənə ölçünün inkişaf etdirilməsinə yönəlib. Yəqin ki, birinci ölçünün ən böyük nailiyyəti kimi bu yaxınlarda Cənab Prezident tərəfindən Azərbaycan Kino Agentliyinin yaradılması haqqında fərmanı qeyd etmək istəyərdim. Biz üçün çox vacib bir hadisədir və biz düşünürük ki, kino sənayesinin formalaşdırılmasında Arkanın çox vacib bir rol olacaqdır. Bunu həm beynəlxalq təcrübəyə əsaslanaraq demək istəyirik və eyni zamanda da yəni bu sahədə məşğul olan bir qurum olaraq sahədə olan boşluqları görərək biz düşünürük ki, doğrudan da bu sahənin inkişaf etdirilməsi üçün xüsusiləşmiş bir qurum lazımdır. Və bu da strategiya ilə üst-üstə düşür ki, əgər hər nəyəsə bir prioritet ediriksə, o prioritetə nail olmaq üçün bir xüsusləşmiş qurum lazımdır və bunun milli səviyyədə olduğunu nəzərə alaraq düşünürük ki, bu arka bu vəzifənin öhdəsindən gələcəkdir. İkinci sahə məsələ istiqamətində, yəni hüquqi qanunvericilik bazanın təkmilləşdirilməsi, bu bilirsiniz ki, daim baş verən bir hadisədir, amma düşünürəm ki, bizim bugünkü mərhələyə görə çox kritik bir məsələlər var ki, onlar həll olunmalıdır. Həm investor baxımından cəlb ediciyini artırmaq üçün kino sənayesinin, həm peşəkarlar baxımından. Üçüncü istiqamət kadr potensialının inkişafıdır. Biz bunu daha çox müxtəlif masterclassların keçirilməsi ilə, yəni beynəlxalq təcrübəni Azərbaycana gətirilməsi ilə həyata keçiririk. Bu il çox vacib bir ildir, çünki biz həm tariximizin fərqli bir səhifəsini aşmışıq artıq 2 ildir. Bu da bizim ərazi bütövlüyümüzün bərpasına bağlıdır və biz düşünürük ki, öz ərazi bütövlüyünü bərpa etmiş ölkə kimi bizim Mədəniyyət Nazirliyi də tam müstəqil, tam ərazi bütövlüyünü bərpa etmiş ölkənin Mədəniyyət Nazirliyi olmalıdır. Xəbər verdiyimiz kimi kinorejissor Hilal Baydarovun filmi 75-ci Locarno Beynəlxalq Film Festivalında iştirak edir. Filmin mətbuat konfransından öncə çəkilmiş fotolar sosial şəbəkə hesablarında və internet mediada paylaşılıb. Bildiyimiz kimi, iyul ayının əvvəllərindən etibarən Şavran rayonunda yerləşən Qalaltı Otel & Spa Otelində Yaşad Fondu və Asan Könüllüləri Təşkilatı tərəfindən şəhid övladları üçün təşkil olunan ikinci Yaşad Düşərgəsi fəaliyyət göstərir. Elə bugünlərdə Düşərgədə Dövlət Film Fondunun əməkdaşları Rəşad Qasımov və Yusif Şeyxov da iştirak ediblər. Niyə görə iştirak ediblər? Bax, bu barədə bizə Dövlət Film Fondunun şöbə müdiri Rəşad Qasımov məlumat verəcək. Dinləyək. Bugün Yaşad Fondunun təşəbbüsü Azərbaycan Dövlət Film Fondunun iştirakı ilə Yaşad Fondunun şəhid övladları üçün təşkil etdiyi yay düşərgəsində görüş keçirildi və Azərbaycan Dövlət Film Fondu olaraq bu görüşdə şəhid övladlarını sevindirmək, onların Azərbaycan kinosu haqqında təsəvvürlərini daha da genişləndirmək məqsədi ilə xüsusi olaraq Dövlət Film Fondundan aparılmış geyim və rekvizitlər, çəkiliş kameraları və s. düşərgədə iştirak edən uşaqlara nümayiş elətdirildi. Həmçinin Sehirli Xalat filmindəki istifadə olunmuş sehirli xalatın özü uşaqlar tərəfindən olduqca böyük maraqla qarşılandı. Və filmdə Eldar rolunu canlandıran Yusif Şeyxov uşaqlarla olduqca maraqlı söhbət elədi və onunla filmin çəkiliş prosesləri ilə bağlı onları maraqlandıran, onlara maraqlı gələn suallar verdilər və Yusif müəllim onları cavablandırdı. Bundan başqa onları kino sənətinin ibtidai bilikləri haqqında ümumi məlumat verildi və sonda Sehirli Xalat filminə birgə tamaşa etdik. Və bu olduqca bizim tərəfdən olduqca çox xoş bir hadisə idi və çox yaxşı təəssüratlarla bu tədbirdən ayrıldıq. Çünki şəhid övladları vətənin bizə əmanətidir və biz daima bu əmanətlərə sahib çıxmalıyıq. İndi qızğın döyüşüdür.
buradayım. Sonra uşaklar hissedemez. Yaralanmışsın ha? Ama kalpede korkma. Öyle derin değil. Sadece istedim bilesem. Her ihtimale karşı. Uşaklar gösterme. Özümüzü koruyun. Esas sen özünü koru. Özel olmasa da ki. Büyük Gaydış layihesi çerçevesinde Azerbaycan Respublikası Medeniyet Nazirliği'nin siparişiyle istihsal edilmiş Arxa Cephe filminin audio trailerini dinlediniz. Filmin rejissörü Gülal Babayeva Sinema Radyo'ya ekskluziv açıklama verip. Film hakkında danışmazdan əvvəl Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə Cənab Nazir Anar Kərimova təşəkkürümü bildirirəm. O cümlədən Rüfət Həsənova minnətdarlığımı bildirirəm. 2021-ci ildə Mədəniyyət Nazirliyinin təşkil etdiyi Böyük Qaydış müsabiqəsində qalib gəlmiş ssenarilərdən biri məhz mənim ssenarim idi. Arxa Cəbhə filmi mənim üçün çox məsuliyyətli və qürur verici idi. Ona görə ki, mövzu 2-ci Qarabağ müharibəsinə aid idi. Filmin hər bir kadrında böyük zəhmət var. Burada tək mənim yox, bütün komandamızın əziyyəti var. Filmin belə gözəl ərsəyə gəlməsində aktyorlarımızın da rolu böyüdür. Kəmalə Piriyeva, Niyaz Qasımov, Güşvər Şərifova, Namiz Şirməmmədov, balaca qəhrəmanlarımız Arzum Həsənzadə, Famil Məmmədli, bu filmdə böyük ürəklə öz rollarının öhdəsindən gəlmişdi. İstərdim ki, filmin kiçik xülasəsini sizlərə çatdırım. Ssenari 2-ci Qarabağ müharibəsi zamanı baş verən bir hadisədən bəhs edir. Yusif adlı könüllü qəhrəmanımız qızğın döyüşlərin getdiyi ön cəbhədən vaxt tapdıqca arxa cəbhəyə, yəni ailə üzvlərinə görüntülü zəng edir. Valideynləri, həyat yoldaşı və 2 az yaşlı övladı səbirsizliklə onun zəngini gözləyirlər. Bu zənglər əsasən böyük şəhərlərin işğaldan azad olunduğu günə təsadüf edir. Hər zəng sonu sağollaşanda Yusif ailə üzvlərinə özlərindən müğayət olmağı tövsiyə edir. Ailə üzvləri isə Yusifə deyirlər ki, sən özünü qoru, sən özündən müğayət ol, bizdən narahat olma, bizə nə olacaq ki? Yusifin sonuncu görüntülü zəngi həyat yoldaşı Günay və 2 az yaşlı övladı Bərdə meydanında olduqları vaxta təsadüf edir. Yusif döyüş meydanından zəng vururdu. Çünki ağır yaralandığı üçün hər ehtimala qarşı ailəsi ilə danışmaq istəyirdi. Bu zaman Yusifin olduğu döyüş meydanı düşmən tərəfindən artilleriya atəşlərinə məruz qalır. Günayın Yusif üçün narahatçılığı daha da artır və Yusifin olduğu ön cəbhəyə düşən mərmilərin biri sanki Günay Gilin olduğu arxa cəbhədə partlayır. Görüntü kəsilir. Sonda isə Yusifin əsgər paltarında Bərdə şəhərindəki Şəhidlər xiyabanında uyuyan iki övladı və həyat yoldaşının məzarı üzərində dayanıb, telefonun yaddaşında olan ailəsinin video görüntülərini izləyir. Hadisə Bərdə şəhərinə atılan raket zərbəsi zamanı şəhid olan dinç sakinlərə və eləcə də arxa cəbhədə bütün həlak olanların ruhuna ithaf olunub. Beləliklə, bizim gələcək məqsədimiz bu filmi xarici ölkələrdə keçiriləcək festivallara göndərərək beynəlxalq tamaşaçılara erməni vandalizmini çatdırmaqdır. Xəbər verdiyimiz kimi 6-cı Doku Baku Beynəlxalq Sənədli Film Festivalı 21-25 sentyabr 2022-ci il tarixlərində Bakıda keçiriləcək. Festivalın bu ilki mövzusu təkamülə qarşı inqilabdır. Belə bir mövzunun seçimi bəşəriyyətin artıq təkamülə arxalanmaması ilə izah olunur. Qeyd edim ki, Doku Baku Beynəlxalq Sənədli Film Festivalında nümayiş olunacaq filmlərin seçimi artıq yekunlaşıb. Belə ki, 32 müxtəlif ölkədən 68 sənədli film seçilmiş və bütün filmlər 7 kateqoriya üzrə nümayiş olunacaq. Ən yaxşı sənədli film nominasiyasında 13, No Main müsabiqəsi nominasiyasında 18 və ən yaxşı xarici və yerli qısa sənədli film nominasiyasında 19 film münsiflər heyəti tərəfindən dəyərləndiriləcək. Qaliblər festivalın sonuncu günü sentyabrın 25-də elan olunacaqlar. Müsabiqədən kənar 5 film, Doku Kids 4 film və
29 UA 5 film nümayiş edilecek. Yeri gelmişken her il festival öz işleriyle film sənayesinde yüksek standartlar koymuş, dünyaca məşhur bir sənədli film ustasının filmlerinden ibaret silsilə nümayiş təşkil edir. Bu il öz Tülpan tam metrajlı filmiyle 2009-cu ildə Oscar mükafatlarının əcnəbi film kateqoriyasında Qazaxıstanı təmsil etmiş xüsusi qonaq olan Sergey Dvortsevoy'un 4 filmindən ibaret retrospektiv hazırlanıb. Festivalın 6-cı buraxılışı 2 yeni kateqoriya ilə gəlir. Festival tarixdə ilk dəfə proqrama uşaqlar üçün sənədli filmlər daxil edib. Bundan başqa festival Ukraynadan sənədli filmlər nümayiş etdirməklə Ukraynalı rejissorlara dəstək olacaq. Nümayişlərin məkanları, tarixləri və vaxtlarından ibarət cədvəl yaxın bir zamanda açıqlanacaq. Avqust ayının 9-unda kino rəssamı, əməkdar rəssam Arif Məhərəmov vəfat edib. Arif Əlioğlu Məhərəmov 5 avqust 1948-ci ildə anadan olub. 1972-ci ildə Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbini, 1981-ci ildə Moskvada İmumittifaq Dövlət Kinematografiya İnstitutunun Rəssamlıq Fakültəsini bitirib. Həmin ildən Azərbaycan Film Kinostudiyasında bir neçə bədii filmdə qurulub. Kuşçu rəssam, cizgi filmlərində rəssam və rejissor olub. Rəngkarlıq əsərləri Azərbaycanda və xarici ölkələrdə sərgilərdə nümayiş etdirilib. Azərbaycanın və Latviyanın Rəssamlar İttifaqının üzvüdür. Azərbaycan kino sənətinin inkişafındakı xidmətlərinə görə 18 dekabr 2000-ci ildə Əməkdar Rəssam Fəxri adına layiq görülüb. Dost Sinema. Əziz dinləyicilər, Dost Sinema rubrikasına xoş gəldiniz. Bugün yenə də maraqlı qonağımız var. Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasının Ekspert Şurasının sədri, əməkdar incəsənət xadimi, genel rejissor, hamımızın sevimlisi Ayaz Salayevdir. Ayaz müəllim, xoş gəldiniz. Salam. Necəsiniz? Sağ olun, çox sağ olun. Ayaz müəllim, biz biraz istərdim Azərbaycan Film Kinostudiyasının Ekspert Şurasının biraz fəaliyyətindən danışaq. Bu fəaliyyə 53 ssenari yazılmışdı Qarabağ mövzusunda. Bu, yəni bu müsabiqə idi və müsabiqə deməli elan olunmuşdu Qarabağ mövzusunda və biz yəni bu ssenariyi, bu ekspert şurası həmişəlik deyil və ekspert şurası heç nəyi, yəni filmlərin çəkilişinə onun dəxli yoxdur. Biz ancaq ssenariləri bağırıq. Onu deməliyəm ki, yəni belə məyus hissi doğurmayıb bu müsabiqə, kifayət qədər maraqlı, səviyyəli ssenarilər var idi və onlardan biz çox ekspert şurası çox diqqətlə işlədi, çox diqqətlə məsuliyyətlə, mən belə deyərdim, işə yanaşdı və onlardan yəni 3 qalib elan olundu. Ümumiyyətlə, pitching ilə prosesin, yəni ekspert şurası və pitching prosesi bu barədə biraz bizə danışan. Necə tənzimlənir? O, heç bir qarşılıqlı fəaliyyət. Bizə ssenarilər təqdim olunur, biz oxuyuruq, müzakirə edirik, bal yazırıq və s. Əziz müəllim, siz dediniz 50-dən çox ssenari təqdim 53 olundu. 53 ssenari, bəli. 3 ssenari seçildi. Bəli. Onlar haqqında danışacaq, amma istərdim siz biraz o keçməyən ssenarilər barədə danışasınız. Bəlkə hansısa yadda qaldı, nəyə əsasən məsələn keçmədi? Mən istəməzdim sözünüzü ətraflı bu mövzuda deyənim. Yəni, çünki yəni, çox zəif ssenarilər də var idi. Elə bir ssenarilər vardı ki, ümumiyyətlə, onların müəllifləri bilmir ssenari nədir, necə onu yazmaq lazımdır. Və təbii prosesdir belə ssenarilərdə. Olmalıydı. Kifayət qədər səviyyəli ssenarilər var idi. Ssenarilər vardı. Mən istəmirəm. Artıq bu 3 ssenari mükafatlandırıldı və yəni hansı bəzi ssenarilər var ki, onlar müzakirə səbəbi oldu. Yəni onlar da yəni yarışdı. Biz yarışda olduq. Biz yəni 6 son yəni mərhələyə 6 ssenari müzakirə çıxarılmışdı. O 6 ssenaridən 3-ü seçildi. Seçilməyənlər haqqında mən danışmaq istəməzdim. Yaxşı, seçilənlər barədə biraz. Seçilənlər barədə bəli, mən deyərdim ki, Mirsad Ağzadənin birinci yer tutan Su Pəri ssenarisi, o
Yani bir mənalı, o heç bir müzakirələrə səbəb olmadı. Bu bir mənalı hamının favoritiydi. Hamının favoritiydi. Ama ona görə bu haqda heç söhbət olmadı. Qalanlar ikinci, üçüncü yer alan axırıncı palata və zirzəmi kifayət qədər mənə görə maraqlı ssenarilərdə. Mən də onlara, yəni onların tərəfdarıydım. Hiç mən bilmirdim, tanımırım müəllifləri. Müstəzadə Azadəni şəxsən tanıyıram, bunları hiç mən şəxsən tanımırdım. Bugün de yani biz ünsiyyətimiz olmuyor. Şəxsən de bugün de bu adamlarla tanış değilim. Bilmiyorum onlar kimdir. Sözün düzü bu. Bildiğim kadarıyla Süperi filminin senaryosu iller önce yazılmıştı. İndi daha belə ətraflı, daha işlənmiş şəkildə təqdim olundu. Niyə məhz Süperini seçdiniz? Keyfiyyətinə görə, hər cəhətdən, peşəkarlıq səviyyəsinə görə, yəni hər cəhətdən. O ikinci, üçüncü ssenarilərdə mən deyərdim ki, maraqlı, qeyri-adi yanaşma baxımından ilk növbədə. Yanaşma çox maraqlı idi, qeyri-adi idi. Axırıncı palata məsələn həkimlərə əsr olmuşdu. Mən ümumiyyətlə bunu dəstəklədim. Çünki mən elə düşünürəm ki, ziyalı obrazı ümumiyyətlə Azərbaycan kinosunda çox az yer tutur. Bu çox mühüm bir şeydir Azərbaycan cəmiyyətində. Ziyalının rolu haqqında yəni kino çox borçludur. Çünki mən elə düşünürəm ki, cəmiyyətin inkişaf qaymağı ziyalıdır. Ən dəyərli insanları, mən hamı dəyərlidir, amma ziyalıların sayəsində cəmiyyət hansı bir cəmiyyət ilk növbədə inkişaf edir. Ziyalılar hər hansı bir millətin xalqın təfəkkürünü formalaşdırır. Bu baxımdan ziyalı obrazı bizim kinomuzda çox azdır. Gözəl ziyalılar Azərbaycan tarixində olub, onlar hamısı. Əksin olar, obraz əksini tapmayayım. Ədəbiyyatda da demək olar ki, çox az tapıb, amma kinoda ümumiyyətlə çox az yerini tapıb. Ola bilərmi ki, dəyisi görmək istəyirdiniz, amma görmədiniz? Ola bilər hansısa bir obraz, ya hansısa bir hadisə, ya məkan? Yox, bilirsiniz necədir, mən sizə bir şey deyim. O fakt ki, və bu hamını, o məhzələm cənab prezident də bu haqda dəfələrlə deyirdi, və hamı da bunu qeyd edirdi ki, ziyalılarımız da onu deyirdi, yazıcılarımız da onu deyirdi ki, döyüşə Qarabağı heç vaxt qoymayan, görməyən cavanlar getdi. Ümid nədə idi düşmənlərdə? Əvvəl sovet vaxtı ki, bu məsələ sovet vaxtı qoyuldu ki, Moskva bunlara nə əmr eləsə, onlar onu da eləyəcək. Çünki bəzi elə şey sovet vaxtı olurdu, məsələn, Kırımı götürdülər, məsələn, Rusiyadan verdilər Ukraynaya, məsələn, və s. Yəni, elə şeylər olurdu və heç kim, yəni, heç nə deyə bilmirdi. Ümid də onadır ki, Qarabağ verəcəklər və heç nə eləyə bilməyəcəklər, amma alınmadı. Artıq SSR-nin son illəri idi, meydanlar yığıldı, yəni, üsyan qalxdı, bütün xalq, cəmiyyət, Azərbaycan xalqı qalxdı, o meydan oldu. Yaxşı, fikirləşdirək, yaxşı, bunlar küçəyə çıxa bilərlər, amma müharibəyə getməzdir. Müharibə baş verdi, düzdür, biz uduzduq birinci müharibədə, amma nə qədər şəhidlər oldu. Ona da sonrakı ümid ondan ibarət idi ki, yaxşı, vaxt keçsin, bir 30, 40, 20, 30 il keçsin, yeni bir nəsil, Qarabağı heç vaxt görməyən nəsil doğulacaq və bunların artıq Qarabağ vecinə də olmayacaq və bunlar artıq onda Qarabağ yavaş-yavaş keçəcək onlara, o İraq olmuş adamlara. Və məlum oldu ki, elə deyil. Bu hamımız üçün, həm düşmənlərimiz üçün, xalqımız üçün də böyük bir sürpriz oldu bunlar üçün. Yəni mənfi baxımdan, bizim üçün çox müsbət baxımdan ki, bu bir daha sürmək. Hətta məsələn, mən uşaqlıqda dünyaya daha çox fikir verən bir uşaq kimi verirəm. Xarici musiqiyə qulaq asma, Beatles və s. xarici ədəbiyyatı oxumağı. Hətta mən belə, özdə mən Bakılıyam, yəni Qarabağın qovumu, hətta mən belə uşaqlıqdan bilirdim ki, Qarabağ nəsə ayrı bir şeydir. Haradansa uşaqlıqdan onu bilirdim. Və bu bir daha göstərdi ki, bu belədir. Bu belədir və hansısa bir naməlum tellərlə, ifadə oluna bilməyən tellərlə bu torpaq xalqımızın belə hər şeyinə, yəni ürəyinə, qəlbiylə, damarlarına bağlıdır. Hansısa bir naməlum, yüksək bir tellərlə və məhz bu tellər bu uşaqları nə qədər könüllü getdilər.
o kahramanlığı elədilər. Bu uşaqları özdə Qarabağ, əksər heç Qarabağlı, əslən Qarabağlı deyirlər. Onları heç nə orada qoymadılar. Heç nə etmişdir. Ölkəmizin bütün regionlarından, Şəkidən, Lənkərandan, Masallıda, hər yerdə. Və orada Şuşada, Şuşanı gəzəndə o divarlarda bütün coğrafiya, flankəs, məsələn Şəki, flankəs, Qəbələ, flankəs, Lənkəran və s. və s. bütün o ölkəmizin coğrafiyası o Şuşanın divarlarında özünü göstərir. Bu, özü-özlüyündə unikal bir şeydir, böyük bir şeydir və buna görə də bu, hansı bu qüvvədir, bu niyə görə belədir? Bu böyük bir, yüksək bir sir. Bəli, bunu mən görmədim senaryolarda. Hı-hı. Bu mövzunu görmədim. Aziz müəllim, müsahibələrin birində demişdiniz ki, bu müsahibəyə yeni Azərbaycanda dramaturgiyanın yaranmasına xəbər verir. Demişdim ki, yeni dramaturgiya, yox, mən onu deyə bilməzdim. Yeni dramaturgiya mən orada görmədim və yeni dramaturgiya Azərbaycanda. Bəlkə dedim ki, o yeni dramaturgiyanı gözləyirəm. Mən ona belə deyə bilərdim. Amma artıq ki, o yeni dramaturgiya var, əfsus da olsun ki, yox. Yeni dramaturgiyadan heç cür söhbət gedə bilməz. Və onu da deyim ki, mən son vaxtlar bu haqda çox düşünürəm ki, biz tarixdə ilk dəfə olaraq müstəqil bir ölkə kimi yaşayır. Ayrı-ayrı xanlıqlar idi. İran tərqibində, Persiyanın, İran sözü sonradan yarandı, Persiyanın tərqibində, sonra Rusiyanın tərqibində o xanlıqlar girib, Rus imperiyasının içində, sonra Sovet və o iki il, sonra Sovet İttifaqının içində olmuşu və nəhayət biz artıq 30 ildir ki, biz müstəqilik və bu müstəqil həyat sənət adamlarının çiyinə böyük bir məsuliyyət qoyur. Müstəqil artıq xalqın, müstəqil ölkənin mədəniyyətini yaratmaq. Bu, yeni bir dramaturgiyanın üzə çıxmasını tələb eləyir. O, yeni dramaturgiya ilə yoxdur. Əziz müəllim, Torpaq filminizdən biraz danışaq. Dinləyicilərimizə məlumat verək. Bəli, Torpaq filmi tam metrajlı, sənədli filmdir. Mən onu bu yaxınlarda sözün düzü bu. Bu, bugün bu ən aktual bir mövzudur. Çünki Qərbi Azərbaycan mövzusu ilə bağlı bir çox indi tədbirlər aparılır, tədqiqat işləri aparılır və s. və s. Amma mənim ağlama o qat-qat bir 5-6 il bundan qabaq bu fikir gəlib. Bu istək, bu belə bir mövzuda film çəkmək və mən pandemiyadan xeyli əvvəl o filmi çəkmişdim və bu film Qərbi Azərbaycandan xaric edilmiş, qovlanılmış insanlara həsr olunur. Tam metrajlı təkrar edirəm filmdir. Mən 100 nəfər tədqiq, mən sözün düzü özdə bu filmə başlayanda mən bu film artıq istehsalata buraxılmışdı və bu film istehsalata buraxılanda mən bir nəfər də tanımırdım hələ. Mən bilmirdim nə olacaq. Özümün torpağım, yəni qohumluğum yoxdur, tanış adamlarım da yox idi. Mən bilmirdim belə adamlar var ya yox, nə danışacaq, nə deyəcək bilmirdim. Soruşa-soruşa 100 nəfər danışdırdım. Onlardan 83 nəfər seçdim, çəkdim. Filmə 64 ya 65, 64 deyəsən nəfər daxil oldu. Bu bir tarixi bir salnamədir. Və mənə tam Sovet dövründə necə orada yaşayırlar, ta o dağları aşanacaq. Və mən yəni elə düşünürəm ki, bu kinomuz üçün yeni bir formadır. Tarixi salnamə formasıdır. Bu nə sənədli filmdir, nə bədii filmdir, nə verilişdir, nə bir şeydir. Yəni, ayrı bir şeydir. Və mənə elə gəlir ki, o kinomuza necə ədəbiyyatda, məsələn, roman var, povest var, hekayə var və s. və s. Bu da ayrı bir şeydir. Bu tarixi salnamədir. Bu tarixi salnamədir ki, elə bil ki, qədimdə belə tarixi salnamələr var və qədim ədəbiyyatın sonra tarix bir elm kimi meydana gələndə o janr ədəbiyyatdan getdi. Və mən elə gəlir ki, bizim kinomuzda onu bərpa eləmişəm. Belə düşünürəm, yəni öz çəkdiyim filmlər arasında uğurlu və uğursuz filmlərə mən özüm üçün bölürəm ki, bu uğursuz bir şeydir, bu uğurludur. Bu filmi mən uğurlarımdan sayıram.
Maraqlıdır. Əsas əlavə, bəs uğursuz filmini hansı sayırsınız? O da niyəndir bu? Uğursuz filmi heç bir rejissor sevməz vaxtı. Söhbət aparmaq çoxdan olub. Təzəliklə çəkilən film Torpaq filmidir. Əziz mənim, vaxtıyla siz də aparıcıydınız və bu çox filmləri dinləyicilərimizə, tamaşaçılarımıza təqdim edirdiniz, ətraflı danışırdınız, tanış edirdiniz. Necə, indi istərdinizmi yenidən aparıcı? Xeyr, qətiyyən yox. Qətiyyən yox, çünki hər şeyi bir dəfə olar. Sonralar, mən qayıtmışdım. Yəni, vaxtı ilə bir dəfə televiziyaya, ASTV-yə, retro ilə başqa kanallarda da belə bir veriş aparırdım. O artıq bir, yəni, iz qoymadı, yadda qalmadı. Hər şey birdir. Bir neçə dəfə qayıdırdım, amma bir suya iki dəfə inisiyaya girmək olmur. Olmaz. Hər şey var. Bu dövr çoxdan keçdi, çoxdan keçdi və artıq mən çox sevirəm tələbələrimə, məsələn, sevdiyim filmləri təqdim eləməyə, göstərməyə. Çox sevirəm bu işi. Mən daha öz filmlərimdən daha çox, daha böyük həvəslə sevdiyim şahsələr haqqında danışıram. Amma o da bir, çox film deyil, bir neçə film və eyni şeyi təkrar eləməyə. Yəni, mən ancaq sevdiyim filmləri təqdim edə bilərəm. Sevdiyim film də çox deyil, tutam yaxşı 5, 10, 15, 20, yaxşı 50 dənə film keçəndən sonra elə belə axında olan filmləri təqdim eləmək mənim üçün qətiyyən maraqsız bir şeydir. Və bu aparıcını o güc aparır. Sən hətta gəlirsən, bilirsən ki, həftədə bir dəfə 5 dəqiqə, 10 dəqiqə danışacaqsan, başqa günlər sən iş görə bilmirsən. Elə bil ki, bu televiziya enerji çox aparır, çox aparır. Ona görə də yox, aparıcı artıq heç bir olmaq istəmir. Torpaq filmindən sonra hansı ideyalarınız, planlarınız var? Mən sizə deyim belə bir şey. Mən konkret bir ideya yoxdur, amma mən nə haqda düşünürəm? Mən öz fikrimi dediyim şeyi qayıtmaq istəyərdim. Biz 30 ildir müstəqilik və mən həqiqi müstəqil milli bir Azərbaycan kinosu haqqında düşünürəm. Mən deyə bilərəm ki, əsr milli Azərbaycan, əsr milli, həqiqətən milli təfəkkürün, o mentalitet sözünü sevmirəm, çünki o başqa mənim. Milli təfəkkürün, sənətlə bağlı olan, həbii ki, milli təfəkkürlə bağlı olan Bu vaxtda düşünürəm. Elə bir ki, Rusiya, Azərbaycan xanlıqları nə vaxt giriblər, məsələn. Və istər istəməz, bizim bütün sonrakı incəsənətimiz Rusiyanın içində formalaşıb. Onun təsiri altında formalaşıb. Yazılan operalar, baletlər, nəsir əsərləri, poeziyadan başqa, poeziyanı qırağa qoysaq, məsələn, Muğam, böyük bir Muğam, sənətimizi ki, dünyaya həqiqətən böyük bir vergimizdir. Onu qırağa qoysaq, əslində qalan şey o Rusiya. Və indi bunu elə bir ki, qoyub başqa bir yolla getməyəm. Vaxta çox düşünürəm, mən olmasam başqa bir adam. Amma əfsuslar olsun ki, heç kim vaxta düşünmür. Başqa müsabiqələr olacaq mı bu tipli? Onu bilmirəm, onu həqiqətən bilmirəm. Ekspert şurası artıq mənə gəlir ki, mövcud deyil. Artıq öz işini görüb və Aynen. Əziz mənim, mən sizlərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Əziyyət mən də minnətdarlığımı bildirirəm. Çox təşəkkür edirəm məlumatlar üçün. Uğurlar sizə. Çox sağ olun. Çox sağ olun. Minnətdarım. Qazan Sinema. Əziz dinləyicilər, Qazan Sinema rubrikasını təqdim edirik. Siz bu rubrikada sevimli filmlərə biletlər qazana bilərsiniz. Biletləri isə bizə tərəfdaşımız Sinema Plus kinoteatrlar şəbəkəsi təqdim edir. Beləliklə, Qazan Sinema başlayır. Mən isə keçən həftənin sualını sizin üçün səsləndirim. Keçən həftəyə soruşmuşdum sizdən, Disney şirkəti Ələddin animasiya filminin səsləndirilməsindəki iştirakına görə Hollywood ulduzu Robin Williams'ı necə mükafatlandırmışdı? Disney studiyası ona dünya şöhrətli Pablo Picasso'nun rəsm əsərinin orijinalını hədiyə olaraq göndərmişdi. Təəssüf ki, qalibimiz yoxdur, amma siz iştirak etmək istəyirsinizsə, diqqətlə sualı dinlədikdən sonra Facebook-da Azernew Media şirkətinin səhifəsini tapırsınız və son paylaşılan postun
altından düzgün hesab etdiyiniz cavabı yaza bilərsiniz. Ən cəld olan qalib olacaq və növbəti həftə öz adını məhz bizim verilişdə eşidəcək. Beləliklə, bu həftənin sualı belədir. Hörmətli Qazan sinema iştirakçıları, şərtlər çox sadədir. Facebookda Azernimedia şirkətinin səhifəsini tapın və suala məhz orada cavab verə bilərsiniz. Yəqin ki, Sıravi Rayını xilas etməli filminə hamımız baxmışıq. Sualım da məhz oradan olacaq. Yadımıza salaq, həmin filmdə iki gözlənilməz aktyor peyda olur. Söhbət kimlərdən gedir? Əgər bilirsinizsə, Azernimedia şirkətinin Facebook səhifəsində son paylaşılan postun altından yaza bilərsiniz səhifəyə. Abunə olmağı unutmayın. Mən sizi keçid alıram soundtrackimizi. Buraxılışımızın sonuncu soundtrackı 1979-cu ildə rejissor Jack Smith'ın çəkdiyi sürətli dağılma komediyasından olacaq With You I'm Born Again. Filmin sujet xəttinə gəldikdə isə David Green New Yorkun Brooklyn şəhərində yaşayan bir basketbol fanatıdır və vaxtını məhəllədəki basketbol oyunlarında oynamaqla və qastronomu idarə etməklə keçirir. Əvvəllər orta məktəbdə kiçik məşqçi idi, indi isə o həyatını basketbol üzrə məşqçilik etmək arzusundadır və bu arzusunu həyata keçirmək ümidi ilə kollecilərə çoxsaylı məktublar göndərir. İnanıram ki, dinləyicilərimiz arasında bu filmə baxanlar var. Yadınızda deyilsə, o zaman soundtrackin köməyi ilə mütləq yadınıza düşəcək. Dinləyək. Soundtrackı dinlədik və fürsətdən istifadə edib, qaydalarımıza uyğun olaraq sualı bir daha səsləndirim. Sıravi Rayını xilas etməli bədii filmində gözlənilməz şəraiti iki aktyor peyda olur. Söhbət hansı aktyorlardan gedir? Qaydalara əsasən, Azernimedia şirkətinin Facebook səhifəsini tapırsınız və son paylaşılan postun altından düzgün hesab etdiyiniz cavabı yaza bilərsiniz. Qalib olan Cinema Plus kinoteatrlar şəbəkəsinin 2 bilet qazanacaq. Hər birinizə uğurlar diləyirəm. Beləliklə, 163-cü buraxılışımızı təqdim etdik. Bu bir saat ərzində çalışdıq ki, həm yerli, həm də əcnəbi kino bazarından sizə son yenilikləri təqdim edək. Unutmayın, hər həftə şənbə günləri günorta saat 3-də və bazar günləri günorta saat 2-də Real FM-də görüşürük. Sinema həvəskarları bizi Sinema Radio-da dinləyə bilərsiniz. Kino Radio kanalımızın yaradıcı qrupunu da sizə təqdim edək. Rəhbərimiz Kamran Qasımov, səs rejissoru Samir Əsədov, musiqi rəhbəri Yaşar Baxış və aparıcınız mən, RJ Yağut. Növbəti həftə Real FM-də eşidilənədək. Hələlik.